Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Naxçıvan Regional Peşə Tədris Mərkəzində daha bir peşə kursu başa çatıb, dayəlik kursunu başa vuran müdavimlərə müvafiq sertifikatlar təqdim olunub. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən Naxçıvan Şəhər İcra Hakimiyyəti başçısının müavini Təhminə Mustafayeva qeyd edib ki, Muxtar Respublikamızda iqtisadiyyatın davamlı inkişafı peşəkar işçi qüvvəsinin formalaşmasını və əmək bazarına uyğun kadr hazırlığının həyata keçirilməsini zəruridir. Bu baxımdan Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2021-ci il 28 yanvar tarixli sərəncamı ilə təsdiq edilən 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası Muxtar Respublikası da iş axtaranların səmərəli məşğulluğunun təmin edilməsinə, əmək bazarının tələbinə uyğun peşə hazırlığının təşkilinə əlverişli zəmin yaradıb. Təhminə Mustafayeva peşə kurslarının təşkilinin ixtisaslı kadr hazırlığındakı əhəmiyyətindən danışıb və qeyd edib ki, bu gün başa çatdırılan dayəlik kursu da Muxtar Respublika ərazisində yerləşən uşaq bağçalarının kadrları olan tələbatının ödənilməsində mühüm rol oynayacaq. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin aparat rəhbəri Vüsal Süleymanlı ötən dövr ərzində peşə kurslarının təşkili çərçivəsində görülən işlər və tətbiq olunan yeniliklər barədə məlumat verib. Bildirib ki, təkcə cari ilin birinci yarısı ərzində mərkəzə müxtəlif peşələr üzrə 9 kurs təşkil olunub, ümumilikdə bu kurslara 151 müdavim cəlb edilib. Tədbirin davamında dayəlik kursunu uğurla bitirən müdavimlərə müvafiq sertifikatlar təqdim olunub. Naxçıvan Şəhər İcra Hakimiyyətinin müraciət əsasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təşkil olunan kurslardan biri də dayə kursudur. Dayə ixtisas artırma kursu 20 nəfərdən ibarət olmaqla təşkil olunmuşdur. Naxçıvan Regional Peşə Tədris Mərkəzi müəllimləri tərəfindən onlara məktəbə qədər bilik və bazarların artırılması məqsədi ilə tədris olunan dərslərdə məktəbə qədər yaşlı uşaqların anatomiyası, fiziologiyası, gigiyeniyası, tibbi biliklərin əsasları, peşə etikası və xidmət mədəniyyəti dərsləri tədris planına uyğun olaraq təşkil edilmişdir. Qeyd edək ki, hazırda Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Naxçıvan Regional Peşə Tədris Mərkəzində bərbər, xalçaçı peşə hazırlığı, qaz avadanlıqlarının təmiri və istismarı üzrə çilingər və kabel xətlərinin quraşdırılması və təmiri üzrə rabitə monitoru ixtisas artırma kursları üzrə 59 müdavim tədrisi davam etdirir. Xosrov İbrahimov, Xanım Rüstəmzadə, İlqar Məmmədov xəbərlər.